Əziz gənclər, bu gün biz Yox, saçım qəşəng deyil, bir dənə zəhmətiniz. Əziz, yox, mənə belə yaraşmır. Elə çəkin, kök düşmüyüm da, kök düşürəm elə bil. O boyun balacadır. Ən yaxşısı belədir. Əziz gənclər, köynəyim qırış-qırışdır. Çəkmirəm. Gündəlik həyatımızda hərəkətlərində daim narahat olan, özündən narazı davranan, nədənsə çəkinən, inciyən, tez əsəbləşən, həddindən artıq qısqanan, münasibətlərdə tez-tez münaqişələr yaşayan insanlarla qarşılaşırıq. Sən demə bunların hamısı kompleksli olmağın əlamətləridir. Üzümdə saqqal olmayanda özümü uşaq kimi hiss edirəm. Ona görə bu kompleks yaranmasın deyə saqqalımı qırxmıram. Və həmişə də üzümdə saqqal var. Kütlə qarşısında çıxış eləmək mənim üçün biraz çətin olur. Hər dəfə özümü bunun üçün hazırlayıram ki, necə çıxış eləyəcəm. Əgər məni kimsə tərifləyirsə, publikdə, yəni cəmiyyət içində diskomfort hiss edirəm. Yəni bu məndə kompleks yaradır. Saçım yəni az olanda kompleksə girirəm. İndi nəzə uşaqlıqda da keçər saç olmayıb məndə. Komplekslərin yaranması uşaq yaşlarından başlayır. Hələ həyatı dərk etməyə başladığı dövrlərdən balacalara özünə güvən hissi aşılamaq, onlara qarşı diqqətli olmaq, inanmaq, sevildiyini və vacib olduğunu hiss etdirmək kimi duyğuları bəxş etmək lazımdır. Bütün bunlar olmasa, böyüdükdə həmin insan cəmiyyətlə ünsiyyətdə xeyli problemlər yaşayır. Bunlar da müxtəlif komplekslər yaradır. Amma bu baş versə də, komplekslərdən müxtəlif yollarla qurtulmaq mümkündür. İnsan üçün ən böyük mükafat özü ilə apardığı mübarizədə qazandığı qalibiyyətdir. Bu qalibiyyəti əldə etmək üçünsə, hər zaman özünə inanmalısan. Heç kəsə qulaq asmayın, bu sizin həyatınızdır. Necə istəyirsiniz onu yaşayın, nə etmək istəyirsiniz, sizin hobiniz ya marağınız nədirsə onu elə reallaşdırın. Kompleks eləməyə heç yoxdur, yəni bu dəfə alınmadı, gələn dəfə alınar. İnsan özünə görə yaşamalıdır, yəni insanın hər bir insanın özünün özlüyündə fikirləri var. Həyata bir dəfə gəlirsənsə, yəni öz yolunla getməlisən də, yəni səni edən şeylər, yəni həmin şeylərdir. Maqlar, kompleksiz həyat öz əlimizdədir. Siz də bu kimi fikirləri özünüzə təlqin etməklə komplekslərinizdən qurtula bilərsiniz.